Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Ermənistanın Demokratik Konsolidasiya Partiyasının sədri Surem Petrosyanın təsis etdiyi Artsaq Dövlətçiliyinin Qorunması Komitəsi Ermənistanda yeni siyasi gündəm müəyyən edib. Moderator Az Xəbər verir ki, bu barədə Cohovurt qəzeti məlumat yayıb. Hakimiyyətin və müxalifətin susmasını vurğulayan Petrosyan dünən mətbuat konferansı zamanı komitənin prioritetlərini açıqlayıb. Qondarma Artsaq Respublikasının subyektivliyinin və ilkin mandata malik qurumlarının qorunması Qondarma Artsaq Respublikası vətəndaşlarının öz müqəddəratını təyin etmə hüququnun Ermənistan Respublikası və beynəlxalq məhkəmələr tərəfindən tanınması. Qondarma Artsaq Respublikası vətəndaşlarının öz vətənlərinə təhlükəsiz qayıtmasının təmin olunması Cohovurt qəzeti öz mənbələrindən öyrənib ki, Surem Petrosyan artıq Qorbaqov separatçı terrorçu rejimin bir neçə üzdənirək deputatı və naziri ilə görüşməyə və prioritetləri müzakirə etməyə nail olub. Bizə xəbər verildi ki, yaxın həftə ərzində komitənin formatında yeni inkişaflar gözlənilir. Erməni nəşri belə qeyd edib. Nəzərinizə çatdıraq ki, keçmiş separatçı terrorçu rejimin sonuncu prezidenti Samvel Şahramanyan, sabiq müdafiə naziri Samvel Babayan, qondarma ombudsman Gegan Stepanyan və s. başda olmaqla bir sıra liderləri Ermənistana keçməyi bacarıb. Hələ 2020-ci ilin 10 noyabr üstərəfli bəyanatından bir müddət sonra yazmışdır ki, Putin Qarabağda yeni KGB-FSB senarisi başladıb, ondan sonra sülh məramlıların Qarabağdan köçən erməniləri geri qaytarması. Qarabağdakı separatçı terrorçuların silah-sursatla təmin olunması indi isə yenidən kütləvi şəkildə Ermənistana köçmələri və s. həmin senarinin tərkib hissəsidir. Hesab edirik ki, Kremlin növbəti planlarının imperiyanın varlığını qoruyub saxlayacaqları təqdirdə bir müddət sonra, məqamı yetişəndə Qarabağdan köçmüş hayların geriyə qayıtma, torpaqlarını azad etmə, dövlətçiliklərini bərpa arzusu və enerjisindən yararlanaraq Azərbaycan dövlətini və xalqını təzyiq altında saxlamaq, yenidən hayların Qarabağda partizan təxribat hərəkatını təşkil etmək və s. daxildir. İrəvanda sarsaq ideologiyalı hay siyasətçilərinin Artsaq Dövlətçiliyinin Qorunması Komitəsini yaratması da məhz bu ssenarinin ilk cücərtiləridir. O 100 minlik köç hələ çox su aparacaq.